Sən axtarıram elədi ki, orada mən həqiqətən də, yəni tam fərqlidir də. Orada sən gülə də bilmirsən. O qədər dərdli insanlar gəlir. Özüm bəzən çox çətindir həqiqətən. Çox çətindir də o insanın dərdini qoyub necə sən güləcəksən, gülümsəyəcəksən, gələn adamı qucaqlayacaqsan, nəsə zarafat eləyirsən. Amma bura mənim öz evimdir. Ona görə də mən burada rahatam. Bir də insanlar məni görür, deyir, ay xoş gedəm xanım, siz həqiqətən fərqlisiniz efirdən. Abla, dindir, çox, neyin? Çox, bəli. Hətta onu o qədər bezmişəm ki bütün günü o geyimlərdən. Burada axır uşaqlara dedim, dedim Samirə, mənə bir dənə mağaza geyimi gətirmə. Evdə nə geyinirəm, sonu geyinəcəm. İki gündür də görürsünüz. Maşallah, kilodakı bu... ən aşağı neçə kilo? Neçə kilo deyim? 49. 49 kiloyam. Və indi bu dəbi də gətirdim ki, artıq evimdəki bütün heç bir mağaza geyimlərini, düz Dexlediyə təşəkkür edirəm, geyimlər verir mənə. Amma çalışacağım ki, bax, evdə necə geyinirəm o şəkildə. Səmimiyyət olsun da. Mən onda da kablokda, nə bilim, hündür daba, nə bilim, kostyumlar oldu, da bu nə oldu? Maşallah, amma yaraşır da, daşıya bilirsin. Bədən quruluşu, hər şeyi daşımaq lazımdır, daşıya bilirsin ən əsası. Çox qəşək. Valla, neysə, gedək dana. Söz deyirəm, paxıllandım elə. Oxu. 10 kilo arıqlayacaq.